Hər vaxtınız xeyir. Gənsənin növbəti buraxılışı efirdədir. Bir çox sahələrdə olduğu kimi gənclər də sosial, kariyera, iş, biznes sahələrində müxtəlif çətinliklərlə üzləşirlər. Bu çətinliklər hansılardır və bunların öhdəsindən gəlmək üçün nələr görürlər? Ümumiyyətlə, gənclərin şəxsi, fərdi inkişafları necə gedir? Bu istiqamətdə hansı layihələr həyata keçirilir? Bax, bundan danışacağıq. Mövzumuz bugün budur və maraqlı qonaqlarımız var. Bununla yanaşı video formatda Gənsən verilişinə gənclərimiz qoşulacaq, öz fikirlərini bildirəcəklər. Bizimlə qalın, başlayaq. Nübar Cəbrayıl, Adamun 2022 Simulyasiya Konferansında Təhlükəsizlik Şurası Komitəsinin direktoru. Ada BMT modeli 2022-ci il yubiley konferansı haqqında danışacaq. Anar Ağayev, Adamun klubunun logistika və maliyyə departamentinin sədri. 2012-ci ildən fəaliyyət göstərən Ada BMT modeli klubunun uğurları haqqında həm söhbət olacaq. Güldənə Hidayətli, yüksəliş müsabiqəsinin qalibi Bakı Ali Neft Məktəbində Keyfiyyətin Təminatı Şöbəsinin rəisi. Yüksəliş Azərbaycanda ilk sosial lift platforması olan bir müsabiqə idi. Eyni zamanda yüksəliş müsabiqəsi gənclər qarşısında böyük imkanlar açır və çox maraqlı bir təcrübə qazandırır. Ülviyə Axundova Vətəndaş Cəmiyyətində Debat İctimai Birliyinin sədri. Bugün Azərbaycan gənciliyi üçün yaradılan imkanlardan və yeni çağırışlardan danışacaq. Bir daha hər birinizi salamlayıram. Gənsənin studiyasına gəldiyiniz üçün hər birinizə təşəkkür edirəm. Sizinlə, hər birinizlə ayrı-ayrılıqda söhbətimiz əlbəttə ki olacaq. Amma indi hazırda ADA BMT modeli klubunun 10-cu il dönümü də artıq və bununla bağlı əməkdaşlarımız həmin klubda olublar, nələrlə qarşılaşıblar, nələrə şahid olublar. Bununla bağlı maraqlı sujetimiz var. İzləyək, daha sonra isə studiyamıza geri qayıdacaq. ADA Universitetində keçirilən BMT modeli konferansında 120-dən çox hökumət və BMT rəsmisi, 8 universitetdən tələbələr və 7 orta məktəbdən şagirdlər iştirak edir. Xarici İşlər Naziri Ceyhun Bayramov bildirdi ki, simulyasiya çalışmaları gənclər üçün lider olmaqdan əlavə, praktiki bacarıqların gücləndirilməsi istiqamətində yaxşı təcrübədir. Nazir həmçinin Azərbaycanın sədrliyi etdiyi qoşulmama hərəkatının yaxın vaxtlarda gənclər şəbəkəsini də əhatə edəcəyini vurğuladı. BMT-nin ölkəmizdəki rezident əlaqələndiricisi Vladan Qandreyeva dedi ki, ali təhsil müəssisələrində BMT modeli haqqında təqdimatlar keçirilib, universitetlər arası konferanslar təşkil olunub. Gənclər bu simulyasiyalarda təcrübə qazanırlar. BMT çoxdandır qəbul edib ki, gənclərin təxəyyülü, ideyaları və enerjisi onların yaşadıqları cəmiyyətlərdə davamlı inkişaf üçün çox əhəmiyyətlidir. Mən qlobal məsələlərin həllinə hazır olan gənclərdən ibarət bu cür həvəsli qrupu görməkdən çox məmnunam. Biz çalışmalıyıq ki, gənclərin masa arxasında öz yeri olsun. Qarşılaşı günlərdə konferans iştirakçıları BMT-nin Təhlükəsizlik Şurasının iclasının iqlim dəyişmələri konferansı, eləcə də İqtisadi və Sosial Şuranın sessiyasını simulyasiya edəcək. Gənclər bu istiqamətdə həll yolu təklif edəcəklər. ADA BMT modeli klubu olaraq əsas fokusumuz tələbələr üçün simulyasiya konferansları təşkil etməkdir. Harada ki, tələbələr müxtəlif ölkələri təmsil edərək öz diplomatiya bacarıqlarını, eyni zamanda ictimai nitq, müzakirə aparmaq, debat kimi bacarıqlarını inkişaf etdirə bilirlər və gələcəkdə bir diplomat kimi formalaşa bilirlər ixtisaslarının asılı olmayaraq. 2030-cu ilə qədər biz hamımız BMT təşkilatları, ölkələri hamımız birləşib bütün problemləri, bugünkü temaları, problemləri həll eləməyə çalışırıq, qlobal problemlər. Olduqca maraqlı proqramdır. Elə bir sürətdən də izlədik. Onu demək istəyirəm ki, əsasən qlobal problemlərə toxunulur. Gəncləri narahat edilən məsələlərə toxunulur və gənclərin fərdi inkişafları, fərdi bacarıqları burada inkişaf olunur. Mən elə birinci istəyirdim. Anar, siz ilə başlayır. Ümumiyyətlə, Adamun 2012-ci ildən fəaliyyət göstərir. Oradan başlayaq ki, bu BMT modeli klubunun 10-cu il dönümüdür. Burada hansı məsələlərə toxunulub? Daha çox nələr müzakirə olunub? Leyla xanım, mən öz növbəmdə təşəkkürümü bildirirəm dəvətiniz üçün. Bəli, çox önəmli konferans idi bu bizim klubumuz üçün, həm universitetimiz, həm cəmiyyətimiz üçün. Bu konferansda biz çalışdıq ki, hazırda qlobal dünyada bizim üzləşdiyimiz əsas problemlər söhbət gedir burada kiber təhlükəsizlikdən, həmçinin qadınların kiber təhlükəsizlikdən və
sülhün bərqərar olmasında rolundan, həmçinin iqlim dəyişikliyinin təsir göstərdiyi sahələr söhbət gedir, qida təhlükəsizliyi məsələləri bunları müzakirə etdik. Və bir sıra məsələlər müzakirə olundu ki, bunlar BMT-nin 2030-cu ilə qədər müəyyən etdiyi davamlı inkişaf məqsədlərinin bir parçasıdır və biz konfransımızın iştirakçıları çalışdılar ki, bu məsələləri müzakirə edərək müxtəlif və dayanıqlı həll yolları təklif etsinlər və müvafiq qətnamələr qəbul olundu. Baxın, o deyir sizə həll yolları təklif olundu, müvafiq qətnamələr. Yəni, bu sadəcə nəzərə olmadı, iş artıq praktikaya da keçdi. Nələr qəbul olundu, məsələn, hansı işlər görüləcək, elə tutaq birini deyim, iqlim dəyişikliyi ilə bağlı? Bilirsiniz, bu qətnamələr adətən BMT-nin, bildiyiniz kimi bizim klubumuz, dərnəyimiz məhz elə BMT-nin simulyasiyasını həyata keçirir və bu qətnamələrdə məhz BMT-nin hazırladığı və dərc etdiyi qətnamələrlə demək olar ki, birə-bir eyni olur və orada təbii ki, bir sıra bəndlər olur ki, onlar da bizim iştirakçılar konferans ərzində müzakirə etdilər və ən uyğun, ən əsaslı, ən rasional məsələlər qəbul olunaraq konferansın gündəliyində təqdim olundu və əsaslar olsun ki, bu simulyasiya olduğuna görə həmin təkliflər həyata keçirilməsi mümkün deyil, lakin gənclər ən azından bu məsələləri müzakirə etdilər ki, əminəm ki, bu ən azından Azərbaycan gəncliyinin gündəliyinə düşəcək və gəncliyimiz növbəti illərdə bu məsələlərin qarşısını alınmasında və həm Azərbaycan cəmiyyətinin, həm isə qlobal cəmiyyətin inkişafına öz töhfələrini verəcəklər. Əlbəttə, buna əminik. Nübar, mənə maraqlıdır. Həm tələbələr var idi o həmin konferanslarda, həm də şagirdlər, belə başa düşdüm. Bəli, necə idi maraq? Deyildiyi üzrə 8 universitetdən və 7 orta məktəbdən tələbələr, həmçinin şagirdlər var idi. Aktivlik necə idi ümumiyyətlə şagirdlərin, tələbələrin aktivliyi? Şagirdlərlə tələbələr çox vaxt bir-birindən seçilmirdilər, nümayəndə olaraq iştirak edirdilər və hamısının buna marağı çox böyüydü və hamısı qoşulmaq üçün mən belə deyə bilərəm ki, can atmışdılar. Onları seçmək vaxtı çox uzun çəkdi, bizim üçün çətin idi, çünki çox tələbə və çox şagird bura qoşulmaq üçün applikasiya vermişdi deyə bilərik. Aha. Ümumiyyətlə, belə tədbirlər həm də ona görə yaxşıdır ki, bizim həm gənclər, həm də şagirdlər az yaşlarından, elə şagirdlər kiçik yaşlarından özlərini ifadə etməyi bacarırlar. Yəni, bu çox vacibdir ki, sən öz səni narahat eləyən məsələni ifadə eləyə bilirsən, doğru, düzgün dünyaya, cəmiyyətə çatdıra bilirsən. Mən elə Güldənə ilə davam elətdirmək istəyirdim. Güldənə yüksəliş müsabiqəsinin qalibidir. Amma sizinlə bağlı bir kiçik bir rolikimiz var. O efirə getsin, daha sonra isə davam edəcəyik. Mən Güldənə Hidayətli yüksəliş müsabiqəsinin qaliblərindən biriyəm. Hal-hazırda Bakı Ali Neft Məktəbində Keyfiyyətin Təminatı Şöbəsinin rəhbəri olaraq çalışıram. Mən özüm Bakı Ali Neft Məktəbinin məzunuyam. Həyatda mənim üçün ən əsas dəyərlərdən biri ətrafım üçün töhfə vermək və faydalı olmaqdır. Və düşünürəm ki, təhsil sahəsində çalışdıqda bunu daha yaxşı edə bilirəm. Yüksəliş müsabiqəsinin qalibi olduqdan sonra mənə belə gəlir ki, daha böyük miqyaslı layihələrdə çalışaraq mən bunu daha böyük kütləyə çatdıra bilərəm və daha böyük kütləyə faydalı olaraq onlara öz töhfəmi verə bilərəm. Bəzən uğur qazanan insanları görəndə fikirləşirik ki, yəqin ki, onun bəxti gətirib, hansısa məqamda lazım olan yerdə olub və ya kimsə ona kömək edib. Ancaq mən öz misalımdan buna inanıram ki, çalışqanlıq həmişə bizi istədiyimiz yerə gətirə bilər. Ona görə heç vaxt qoymuyum ki, sizi kənar faktorla demotivasiya eləsin. Böyük arzularınızdan və məqsədlərinizdən heç vaxt qorxmayın. Əgər çalışqansınızsa, sizdən mütləq alınacaq. Kiçik rolik olsa da olduqca motivasiya doluydu. Dostlar, məncə gəlin alqışlayaq Güldənəli, həm də o qalibdir. Məsələn, mən elə roliki izləyərkən düşündüm ki, qalib olmaq üçün nə lazımdır? Ümumiyyətlə, uğurun formulu nədədir? Yəqin ki, uğurun formulu deyə bir şey yoxdur. Yəni, hər kəs üçün uğur fərqli bir şeydir və ona görə hansısa bir tək bir formulu bütün uğurlara aid eləmək olmaz. Müsabiqəyə gəldikdə, yəni müsabiqənin şərtlərinə və orada tələb olunan kompetensiyalara, səriştələrə gəldikdə bir sıra bacarıqlar var idi ki, ekspertlər bunları qiymətləndirirdilər. Yəni, burada biz sıralaya bilərik kommunikasiya bacarılıqlarını, vaxtın idarə edilmə
bilməsi, nəticəyə yönümlülük, sosial məsuliyyət, yəni bir sıra faktorlar var idi ki, ekspertlər onları qiymətləndirirlər. Düzdür, mən ekspert olmadığım üçün deyə bilməyəcəm ki, məhz hansı mənə kömək oldu daha çox və hansına görə mən qalib oldum. Amma mənə görə bu cür müsabiqələrdə qalib olmaq üçün ən əsas faktor emosional intellektdir. Yəni, mənə elə gəlir ki, emosional intellekt olduğu yerdə bir çox səriştələri və bacarıqlarımızı biz daha yaxşı göstərə bilərik, ətrafımızdakıları daha yaxşı başa düşə bilərik və belə deyim, empatiya hissini qura bilərik. Mənə elə gəlir ki, yüksəliş müsabiqəsinə ümumiyyətlə yüzlərlə gənc qoşulub və sizin bu sözlərinizi əminəm ki, eşitdilər və bir yerə qeyd etdilər. Yüzlərlə yox, hətta minlərlə. Bu il yenidən bildiyimiz kimi müsabiqə qeydiyyat başlamışdı və bildiyim qədər 12 min plus adam qeydiyyatdan keçmişdi. Bəli, və mən əminəm ki, sizin bu sözlərinizi bir yerə qeyd elədilər olar. Güldənə xanımın sözünə qüvvət olaraq mən də qeyd edim ki, ötən il baş vermiş seçim prosesi mən də doğrudan çox həvəsləndirdi, motivasiya etdi və mən də öz növbəmdə bu müsabiqəyə müraciət etdim. Çox şadam ki, imtihana dəvət alan şəxslərdən biriyəm. İlkin bildirim ki, biz artıq sınaq mərhələsi olub və kifayət qədər orada olan imtihanda mən iştirakdan sonra gördüm ki, doğrudan da onlar münsiflər heyəti ən yaxşı namizətləri seçməyə çalışırlar. Sualların keyfiyyəti, ətraflılığı, həm dünya görüşü baxımından, həm azərbaycanlı olaraq ədəbiyyatımız, tariximiz və s. kimi məlumatlar, biliklərlə bağlı test mərhələsi olub. Və mən də ümid edirəm ki, şansımı sınayaraq bu qaliblərdən birinə çevrilə bilərəm. Mən Ülviyə ilə davam elətdirmək istəyirəm. Ülviyə, belə bir deyim var, danışığınla həyatı qazan. Bugünkü Azərbaycan gənci özünü ifadə edə bilirmi? Tam dolğun ifadə edə bilirmi? Onu nə istədiyini deyə bilirmi? Çox geniş bir anlayışdır, ümumiyyətlə, düzgün nitqin qurulması, düzgün özünü ifadə etmək. Amma bugün onu deyə bilər ki, Azərbaycan gəncləri üzərində çox çalışırlar. Çünki onlar üçün yaradılan həddindən çox resurslar və imkanlar var. Yəni ki, biz əvvəlki dövrlərlə bunu daha köhnə, yaşlı nəsillə müzakirə edəndə başa düşürük ki, onlar üçün o imkanlar daha məhdud idi. Amma bizdəki bu imkanlar daha artıqdır. Elə öz növbəmdə bugün buradakı səslənən layihələri, elə yüksəliş müsabiqəsini özünü də qeyd edə bilərik. Hətta bütün bunları nəzərə alanda, bəli, Azərbaycan gəncləri bugün özlərini ən yaxşı dərəcədə ifadə etməyə çalışırlar. Bunun üçün öz üzərində çalışırlar. Hətta mənim Dürdanə xanımın video çarxındakı o ifadəsi çox xoşuma gəldi ki, heç bir uğur təsadüfü deyil. Yəni, bunun arxasında onun əməyi, əziyyəti və çalışqanlığı durur. Və bugün biz gənclər də əslində öz nitqimizi, öz bacarıqlarımızı, öz biliklərimizi nə qədər artırsaq, özümüzü ən yaxşı şəkildə ifadə edəcək. Bunun çox yaxşı bir nümunəsini göstərə bilərik ki, siz çox savadlı, çox təcrübəli ola bilərsiniz. Amma özünüzü ifadə etməyəndə artıq qarşınızdakı insan sizi tanımır və özümüzü qarşımızdakı insana tanıtmaq şansını istəyiriksə, biz əslində gəncliyimizin bizə verdiyi vaxt imkanlarından istifadə edərək və enerjimizdən istifadə edərək öz nitqimizi artırmalıyıq, debatlarda çox fəal olmalıyıq, forumlarda fəal olmalıyıq. Elə bugünkü burada olan biz gənclərin də əslində işimizin və gündəlik həyatımızın bir çox hissəsi özümüzü ifadə etməkdən keçir. Nə qədər özümüzü düzgün ifadə etsək, o qədər həm işlərimiz daha yolunda və uğurlu gedir, həm də ki, qarşımızda ki, insanlar artıq bizim haqqımızda müəyyən qədər məlumatlara sahib ola bilirlər. Bəli, belə bir söz də deyirlər, sən yaxşı müəllim ola bilərsən, amma yaxşı pedagog olmaq lazımdır. Yəni, o pedagogikanı bilmək lazımdır, metodları bilmək lazımdır. Buyur, Anar. Mən doğrudan da həmkarlarımın çıxışından zövq alıram və tam dəstəkləyirəm həm Ülviyə xanım, həm Güldanə xanım ki, doğrudan da uğurun nəinki Azərbaycanda, bütün dünyada uğurun yeganə açarı insanın şəxsən özüdür. Və Güldanə xanım çox düzgün vurguladı ki, əgər sən uğur əldə etmək istəyirsənsə, sən şansı gözləməməlisən ki, bunu bir gün mənə qismət olacaq, bəxti gözləməməlisən, sən doğrudan da cəhd göstərməlisən. Və cəhd göstərirsənsə, bunun nəticəsi mütləq şəkildə özünü göstərəcək. Və mən doğrudan da şadam ki, Ülviyə xanımın rəhbərlik etdiyi qeyri-hökumət təşkilatını mən izləyirəm sosial şəbəkələr üzərində və onların fəaliyyəti mən doğrudan da sevindirir bir Azərbaycan gənci olaraq. Çünki onlar cəmiyyətimizin inkişafına, cəmiyyətimizdəki gənclərin inkişafına dəstək olurlar. Çünki bildiyiniz kimi, hər bir gənc istənilən resursa əl çatmır bu və ya digər qaydada müəyyən səbəblər üzündən. Lakin Ülviyə xanımın rəhbərlik etdiyi qurum və bu kimi digər cəmiyyətin inkişafına, vətəndaş cəmiyyətinin irəli getməsinə dəstək olan təşkilatlar artıq gənclər üçün bir sıra platformalar, həmçinin bizim klubumuzda, bizim
Ülviyə xanımın yanaşı bizim bilgi olduğumuz, əməkdaşlıq etdiyimiz layihələr də olur. Bəzən təşkilatlar öz güclərimizi əslində birləşdiririk. Birimizdə başqa resurs olur, digərində başqa. Əslində həm özümüz öyrənirik. Mən düşünürəm ki, hər bir layihə təşkilatın öz heyətini də öyrədir. Məni elə o maraqlıdır ki, baxın, bu simulyasiya konfransları keçirilir, bu debatlar keçirilir. Bunlar gənclərə bəlkə özləri də bilmədən müəyyən bacarıqları öyrədirlər ki, sabahsı gün onlar iş həyatında, karyera həyatında bu bacarıqlar onlara lazım olur. Onları müəyyən qədər üstünlük verib önə keçirilir. Mən elə auditoriyaya soruşmaq istəyirdim ki, adamının iştirakçıları, həmin o klubun iştirakçıları var burada, tələbələr var aralarında, şagirdlər var. Necə oldu? Bax, uğurun uğurla bağlı, liderlik keyfiyyətləri ilə bağlı nələrə yiyələndiniz ümumiyyətlə? Nə deyə bilərsiniz? Hansı təcrübələrə yiyələndiniz? Mən Həsənov Fəxri, ADU Universitetinin Beynəlxalq Münasibətlər 1-ci kurs tələbəsiyəm. Mən 8-ci sinifdən BMT simulyasiyalarında iştirak edirəm. Ən birinci konferanslarımdan biri də elə ADA EMEON olubdur. Bu konferanslar bizə liderlik bacarıqlarımızı inkişaf elətdirməyə kömək eləyir. Öz sözümüzü deməyə, qlobal problemlərdə öz həllimizi təklif etməyə və onları qətnamə formasında qəbul etməyə kömək eləyir. Və orada iştirak edən çox uşaqlar beynəlxalq münasibətlər fakültəsinin tələbələri olur və ya diplomatiya marağı olan tələbələr olur və bu bacarıqlar, orada əldə etdiyi bacarıqlar da onlar üçün gələcək həyatlarında, karyeralarında çox böyük bir kömək ola bilər. Təşəkkür edirəm və mən qonaqlar arasında Şəmsi də görürəm. O da Azərbaycan televiziyasında biləyən verilişinin aparıcısı olub. Mən istəyirdim sözü elə Şəmsə verək, bir iki cümlədə Şəmsi danışsın. Buyur. Bəli, Azərbaycan televiziyasının mənim inkişafımda çox böyük, belə deyim, rolu olub. Yəni, mən uşaqlığımdan bəri burada biləyən verilişinin aparıcısı olmuşam və bir çox filmlərdə burada çəkilmişəm və konfransda iştirak edərək əslində qeyd etdikləri kimi bir çox bacarıqlarımızı inkişaf elətdirdik və bugün də burada olduğuma görə çox şadam, çox sevinirəm, çox sağ olun. Təşəkkür edirəm və biz yenidən auditoriyaya qayıdacaq. Əgər suallarınız varsa, qonaqlarımız da buradadır. Düşünün, suallarınız varsa daha sonra bizim qonaqlarımıza müraciət eləyə bilərsiniz. Mən istəyirdim, Ülviyə ilə davam elətdirək. Elə buradan başlamaq istəyirəm ki, bugün Azərbaycan gənci müxtəlif sahələrdə uğurcuman təmsil olunur. Həm xaricdə, istərsə də ölkəmizdə, müxtəlif platformalarda. Bu platformalar hansılardır? Əslində, platformalar müxtəlifdir. İlkin mərhələ kimi nəzərə tutsaq, bu platformaların birinci mərhələsi elə öz ölkəmizdə keçirilən layihə və müsabiqələrdir. Biz buralarda Azərbaycan dilinə xüsusi əhəmiyyət veririk ki, onların dil bacarıqları daha da inkişaf etdirilsin. Amma bununla yanaşı biz xarici dillərdə də forumlar həyata keçiririk ki, onlar artıq bir növ xaricdəki forumlara hazırlıq mərhələsi kimi olur. Xaricdəki forumlar əsasən mövzular nələr olur burada? Gənclər hansı istiqamətdə çıxış eləyirlər? Bəli, hər il müxtəlif mövzular olur. Debatlardan nümunə götürsək, beynəlxalq debat çempionatı var. Burada 26-dan çox ölkə təmsil olunur. Demək olar ki, burada istənilən ən güclü universitetlərin tələbələri təmsil olunurlar və Azərbaycan sırasında artıq biz də təşkilatımız olaraq bura üzvlüyə qəbul olunmuşuq və bu o deməkdir ki, biz gələn ilə etibarən bu böyük çempionatın artıq əsas mərhələlərində də iştirak edə biləcəyik. Əsas mövzular hər il dəyişir. Pandemiya dövründə pandemiya mövzu müzakirə olunurdu. Ondan sonrakı dövrdə qlobal su böhranı var idi. Bu beynəlxalq debat forumunun əsas mövzularından biri idi. Həmçinin biz də bu mövzunun əsasında Respublika debat forumunu məhz qlobal su böhranına həsr etmişdik. Yəni ki, debatların digər müsabiqələrdə biraz fərqi nədən ibarət olur? Bu mərhələ biraz uzun hazırlıq mərhələsi tələb edir. Yəni ki, hər bir gəncin debata çıxıb uğurlu çıxış etməsi üçün onun müəyyən bir hazırlıq müddəti olmalıdır və bu hazırlıq müddəti üçün forum mərhələsində təlimlər, görüşlər və mövzu ilə bağlı hazırlıq işləri təşkil olunur. Bu istiqamətdə işlərimiz davam edir. Əlavə olaraq müxtəlif public speaking, yəni ictimai nitqlə bağlı bir çox müsabiqələr keçirilir. Bizim gənclərimiz bu platformalarda təmsil olunurlar. Həmçinin bildiyiniz kimi xaricdə təmsilçiliklə bağlı layihələr həyata keçirilir ki, debat fəaliyyətindən ümumiyyətlə özünün inkişafından məşğul olan gənclər təşkilatlarında təmsil olunan bir çox gənclərimiz bugün mövcud olan resurslardan öz bilik bacarıqlarını artırıb bu səhnələrdə əslində Azərbaycanı təmsil edirlər və bizim üçün də çox qürur və xoş bir hisslər oyadır ki, izləyəndə onlar əslində heç bir təşkilatı təmsil etmirlər ölkə xaricində. Onlar ölkə xaricində Azərbaycan gəncliyini təmsil edirlər. Nə qədər çox yaxşı çıxış görsək, o qədər bizdə xoş hisslər oyanır onları izləyəndə. Hətta bizim əslində daha çox üzərimizə yük düşür ki, daha necə edə bilər ki, bundan sonra da bu təmsilçiliyimizi daha yüksək səviyyəyə qaldıraq. Çünki bilirsiniz də, Cənab Prezidentin Gənclər Forumunda görüşü olmuşdu gənclərlə və biz də, mən də həmçinin Dürdanə xanım da biz o forumda iştirak etmək şansını əldə etmişdik. Və o forum çərçivəsində biz birbaşa suallarımızı verdik, cavablarımızı aldıq. Əslində, verilən cavablar çox aydın idi ki, bugün Azərbaycan gənclərindən hələ də informasiya müharibəsində, arxa cəbhədə öz gücünü daha yaxşı göstərmək gözlənilir və düşünürəm ki, hər bir gəncin də borcudur ki, bu istiqamətdə işlərini davam etdirsin. İnformasiya
Asiya müharibəsinə daha çox xaricdə yaşayan gənclərimiz qoşulurlar. Onlar müəyyən Azərbaycanı tanıdan, Azərbaycanı təbliğ eləyən müxtəlif roliklər, müxtəlif tanıtımlar edirlər. Elə Güldərə də xaricdə təhsil alan tələbələrdən biridir, amma biz sizinlə sonra davam elətdirəcəyik. İndi isə bir klinik psixoloqumuz var, Nilüfər. Onun mesajı var, onu dinləyək, daha sonra isə davam edəcəyik. Hər kəsi salamlayıram, Gənc Sən Verilişinin izləyicilərini və orada oturan qonaqları. Mən hal-hazırda Amerikanın Arkansas ştatındayım və burada Fulbright proqramı çərçivəsində Arkansas Universitetində klinik psixologiya üzrə öz tədqiqatımı aparıram, araşdırma işimi aparıram. Bugünkü mövzu çox maraqlı olduğu üçün və xüsusilə də bu barədə fikirlərimi gənclərlə bölüşmək istədiyim üçün mən bir neçə nüansı qeyd eləmək istəyirəm. Həqiqətən də öz təcrübəmdən yola çıxaraq sizə deyə bilərəm ki, xaricdə təhsil, xaricdə tək başına yaşamaq, burada təhsil almaq, buradakı sosial faktorlarla tanış olmaq, fərqli mədəniyyətə məruz qalmaq və s. bir insanın xarakterinə çox fərqli formada təsir göstərir və eləcə də onun akademik kariyerasına. Bu mənim ilk təcrübəm deyil. Məsələn, mən illər əvvəl magistratura təhsilimi İngiltərədə Coventry Universitetində almışdım və oraya getdiyim zaman hələ çox uşaq, bəlkə də belə deyim, konservativ bir ailədən çıxmış, həyatı çox da tanımayan, insanlarla necə münasibət quracağını anlamayan, öz məsuliyyətlərini ala bilməyən bir, belə deyim, cavan yeni yetmə təsəvvür edin, hansı ki, bakalavrı yeni bitiribdim. Və mən hər zaman həm valideynlərimə, ümumiyyətlə həyata və özümə hər zaman bunun üçün çox təşəkkür edirəm ki, mən magistratura təhsilimi İngiltərədə aldım və ona görə yox ki, bu mənə təkcə akademik nələrsə qatdı. Ona görə ki, bu mənim şəxsi inkişafımda çox böyük töhfələr verdi. Yəni, bir insanın, mən psixolog kimi bunu deməliyəm ki, bu həyatda özünə edə biləcəyi ən yaxşı şeylərdən biri özünü dərk etməsidir. Yəni, öz güclü tərəflərini, öz zəif tərəflərini, üzərində işləməli olduğu şeyləri öz xarakterini bir sözlə bəlirləməsidir. Və bu heç vaxtda o halda baş vermir ki, biz evdə otururuq, heç bir hərəkət etmirik və birdən-birə özümüzü dərk etməyə başlayırıq. Əlbəttə ki, yox. Özümüzü dərk etmək üçün mütləq davranışda nələrsə olmalıdır. Yəni, biz addım atmalıyıq. Bir insanın bazarlığından tutmuş, yəni həftəlik qidalanmasından tutmuş, onun universitetdə müəllimlərlə münasibəti, hər bir şey bu sizin özünüzdən asılı olan bir şeydir və bir sözlə siz orada aydınlaşdırırsınız ki, mən tək başına bu həyatda qala bilərəm və heç kimdən asılı olmadan bu həyatda necə yaşaya bilərəm. Və sonda mən bütün verilişin iştirakçılarını və xüsusilə də kimlər ki, xaricdə təhsillə maraqlanır və bunun üçün cəhd göstərir, onlara çoxlu uğurlar arzu edirəm və özlərinə inanaraq bu yolda davam eləsinlər. Əmin olun ki, gec-tez istədiyinizi əldə edə biləcəksiniz. Nilüfərə təşəkkür edirik. Maraqlı mesajları var idi. Güldənə nə deyə bilərsiniz bununla bağlı? Əslində, xaricdə təhsilin həmişə müsbət tərəfləri barədə danışırıq. Mən özüm təhsil sahəsində işləyirəm, Bakı Əliniyyət Məktəbində çalışıram və xaricdə və yerli təhsili müqayisə etsək, mən deyə bilərəm ki, bir çox hallarda burada üstünlük ancaq təhsil sahəsində deyil. Yəni, bir çox, belə deyim, mənim öz tanışlarım, öz tələbələrimiz, xaricdə oxuyanlar, yəni biz xarici universitetin proqramlarına da baxırıq, kontentinə də baxırıq. Yəni, söhbət həmişə o kontentin və proqramın tədrisin üstünlüyündə olmur. Bir çox hallarda xanım da qeyd elədiyi kimi, daha çox o mühitdə olur. Çünki burada bir çox tələbələrin əksəriyyəti konservativ ailələrdə böyüyürük biz. Və yəni, liderliyə qayıtsaq, liderliyin inkişaf olunmasında ailənin belə deyim, faktoru böyükdür. Əlbə. Çünki əgər bir uşağa lap erkən yaşlarından heç vaxt qərar vermək haqqı verilmirsə, heç vaxt ona məsuliyyət ötürülmürsə, orada liderliyi sonradan qazanmaq çox çətin olar. Düzdür, liderlik bir talant deyil ki, ondan doğulasan. Düzdür, ola bilər ki, o xarakterdə də olsun doğulandan ilk gündən. Amma bu elə bir şeydir ki, o inkişaf oluna bilər və situativ bir şeydir. Yəni, situasiyadan daha yaxşı hala gətirilə bilər. Məhz buna
göre yani ben çok istiyordum ki valideynler öz uşaqlarına məsuliyyəti öz boyunlarına götürmək haqqını versinler, imkanını versinler, onlara karar qəbul verməyə icazə versinler. Onlar səhv də etsinler. Qəbul edə bilsinler uşaqlar. Ama öz səhvlərini etsinler. Ola bilər səhv etsinler. Çox güman ki da səhv edəcəklər, ama bu səhvdən də çıxış yollarını da özləri tapacaqlar. Məhz bununla liderlik bacarıqları inkişafı olunur. ADA BMT klubu ilə bağlı buyurun. 10-cu il dönümüdür ADA BMT klubunun, ümumiyyətlə ADA BMT modeli klubunun 10-cu il dönümüdür və mən istəyirdim bununla bağlı danışaq. 10 il ərzində görülən işlər. Bəli, mən təşəkkür edirəm bir daha sual üçün. BMT modeli klubumuz 2013-cü ildə universitetin ilk yarandığı illərdən və ilk klublardan və ən qədim klublardan birincilərindəndir. Və daim olaraq klubun fəaliyyəti gənclərin inkişafına töhfə vermək olub. Həm universitet daxilində təhsil alan, həmçinin universitetdən kənarda təhsil alan və bununla yanaşı biz çalışmışıq ki, maksimum konferanslarımızın nəticəsində bizdə iştirak edən şəxslər, gənclər özlərinin danışıqlar bacarıqlarını, debat bacarıqlarını, ünsiyyət kommunikasiya bacarıqlarını, liderlik, diplomatiya bacarıqlarını inkişaf etdirərək artıq həmkarların da qeyd etdiyi kimi səriştəli gənclərə çevrilsinlər və həmçinin bizim klub olaraq təkcə biz Azərbaycan daxilində də dayanmamışıq. Klubumuz xaricdə fəaliyyət göstərən eyni xarakterli klublarla da əməkdaşlıq, partnyorluq yaratmışdır. Mən özüm mübadiləsi edir. Bəli, mən özüm şəxsən 2017-ci ildə İstanbul şəhərində Qalatasaray Universitetində keçirilmiş Qalatasaray MUN, Qalatasaray BMT modeli konferansında iştirak etmişəm. Fərqlilər nədədir ümumiyyətlə? Fərq varmı və yaxud da oxşar cəhətlər? Oxşar cəhətlər odur ki, hər iki konferans şəxsi bilik və bacarıqların inkişafına yönəlib. Fərqlilik odur ki, digər ölkəyə gedirsən, amma mən deyərdim ki, Azərbaycanda bizim təşkil etdiyimiz tədbirlər heç də geri qalmır o tədbirlərdən. Yenə də mən yekun olaraq vurgulamaq istəyirəm ki, istənilən uğurda şəxsin özündən çox şey asılıdır. Hal-hazırda da Azərbaycan gəncləri, həmçinin digər gənclər ölkə daxilində müəyyən tədbirlərə qoşula bilərlər, təlimlərə qoşula bilərlər. Təkcə ilə nəzərinizə çatdırım ki, Coursera, Udemy kimi saytlarda onlayn dərslər götürərək gənclərimiz şəxsi inkişaf edə bilərlər. Həmçinin bizim BMT modeli klubunun sonra Ülviyyə xanımın rəhbərliyi etdiyi QHT-nin və digər qurumların təşkil etdiyi tədbirlərdə inkişaf şəxsən gənclərin nəinki bilik, eyni zamanda bacarıq və səriştələrinin inkişafına dəstək olur. Təşəkkür edirəm. Nübar, ümumiyyətlə bu konferans haqqında təqdimatlar müxtəlif universitetlərdə də keçirilib. Ümumiyyətlə təəssüratlar necədir bu istiqamətdə? ADA BMT model klubu bildiyiniz üzrə quruluşundan bəri ən aktiv klublardan biri olaraq qalıb. Buna görə də bu kluba hər il universitetlərdə belə informasiya sessiyaları keçirilsə də, keçirilməsə də universitetlərdən uşaqlar həmişə bunu bəzi sosial medialardan və ya öz dostlarından duyurlar, eşidirlər və bura maraqları artır. Və hətta mən özüm deyə bilərəm ki, 2018-ci ildən bəri həm xaricdə, həm Azərbaycanda BMT model klublarına qatıldığım üçün Anarla tam eyni fikirdəyəm ki, Azərbaycandakı klublar nəinki xaricdəkilərdən geri qalmırlar, hətta bəzən xaricdəkilərdən illəri keçirlər. Çünki Azərbaycanda bu BMT klubları bir-biri ilə çox yaxın fikir mübadiləsi aparır və bütün uşaqlar, tələbələr, gənclər burada hər kluba gedəndən sonra bir-birləri ilə öz yazılarını, elədikləri diskussiyaları danışırlar və böyük bir networking alınır. Hamısı bir-biri ilə fikir mübadiləsi içinə girir. Və ADA BMT model klubu da bu illər ərzində 2012-dən bəri çoxlu gənclik forumları və də konferanslara imza atıb. Hamısında da bəzi orqanizasiyalarla bir yerdə və ya müstəqil şəkildə işləyib və hamısında da bir neçə komitə uşaqlara və gənclərə öz istiqamətlərində onları aparacaq komitələr. Çünki bu klublara qatılan gənclər nəinki tək beynəlxalq əlaqələr oxuyurlar. Onlar bəzən şagirddirlər, hansılar ki, hələ hansı yöntəmdə gedəcəklərini tam bilmirlər və ya başqa bir kurs tələbəsidirlər. Amma onlar da bura qatılır və hətta bir neçə dəfə qatılandan sonra istiqamətləri onlarda daha da formalaşır və ya istiqamətlərini dəyişdirmək fikrinə gəlirlər. Yəni, onların həyatlarına çox böyük qatqıda olur və
ada klubu da bu qatqıda olub yəni uşaqların həyatına. Təşəkkürlər Nübar. Biz az öncə də qeyd etdik ki, ümumiyyətlə fərdi bacarıqlar ən kiçik yaşlardan inkişaf etdirmə olunmalıdır və Ülviyənin maraqlı layihəsi var idi. Təhsil avtobusu qayıdır. Amma həmin layihə ilə bağlı az sonra danışacağıq. İndi isə sujeti izləyək, daha sonra isə geri qayıdacağıq. Bir insanda liderlik bacarığı uşaqlıqdan formalaşmağa başlayır. Küçədə komanda oyunlarından tutmuş məktəbdə olan müxtəlif qruplara qədər. Bütün bunlar da liderlik bacarığına təsir edir. Dövrün dəyişməsi ilə liderlik anlayışı da əsaslı şəkildə dəyişib. Artıq komanda daxilində qərar qəbulunda iştirak etmək daha önəmlidir. Gənclər dövrün tələbləri ilə yeni liderlik qabiliyyətləri qazanmaq üçün müxtəlif layihələrdə fəal iştirak edirlər. Bu layihələr gənclərin ictimai həyatda rolunun artırılması və məhsul vəzifələrə irəli çəkilməsi baxımından onlara qərar qəbul etmə, natiqlik və s. bacarıqları qazandırır. Dövlət Gənclər Siyasətinin həyata keçirilməsi istiqamətində Azərbaycan Tələbə Gənclər Təşkilatları İttifaqı daim öz strategiyasını bu istiqamət üzrə yönləndirmiş və gələcək planları istiqamətində də bu layihələrin həyata keçirilməsi, müxtəlif proqramların həyata keçirilməsi əsas mühüm vəzifələrin birini daşıyır. Tələbə Gənclər Təşkilatlarının da əsas missiyası bundan ibarətdir ki, onların lider kimi formalaşması gələcəkdə əsl lider kimi fəaliyyət göstərməklərində belə deyim, böyük rol oynayır. Hazırda Azərbaycan Tələbə Gənclər Təşkilatları İttifaqı tərəfindən müxtəlif proqramlar həyata keçirilir və effektiv şəkildə davam edir. Gənclər bu tədbirləri keçirdiyi zaman komanda quruculuğu olur və komanda quruculuğu da məsələn liderlik bacarıqlarının inkişafına dəstək üçündür. Gənclər bu yöndə inkişaf edirlər və hər bir layihənin özünün komandası olur və burada hər komandada liderlik bacarıqlarını inkişaf etdirirlər, həm də gənclər şəbəkələşirlər. Gənclərin liderlik bacarıqlarının artırılması məqsədi ilə həyata keçirilən layihələr arasında Azmon proqramı diqqət cəlb edir. Layihənin əsas hədəfi BMT modeli klubları şəbəkəsinin yaradılmasıdır. Bu yaxınlarda 13-15 aprel tarixlərində Xarici İşlər Nazirliyi və BMT Azərbaycan ofisi tərəfindən dəstəklənən və onların tərəfdaşlığı ilə həyata keçirilən adamın simulasiya konfransını keçirdik, təşkil etdik və bununla da gənclərin təxminən 80-ə yaxın gəncin liderlik bacarıqları qazanmasına dəstək olduq. Simulasiya konfranslarında gənclər ölkə liderlərini təmsil etdikləri üçün diskussiyalarda iştirak edirlər, öz fikirlərini irəli sürürlər, ətraflarında koalisiyalar yaradırlar, həll yolları irəli sürürlər müxtəlif mövzular üzrə və bu da onların bir lider kimi gələcəkdə formalaşmasına böyük töhfə verir. Hədəfləri və məqsədləri uğrunda daim çalışan, liderlik bacarıqlarını inkişaf etdirən bütün gənclərimizə uğurlar. Həmid Xəlilov, Çinarə Qambayeva, Gəncsən. Həqiqətən də BMT modeli gənclərimiz üçün bir motivasiya rolunu oynayır və sürətdən də aydın olur ki, ümumiyyətlə, hər hansısa bir işdə uğur qazanmaq üçün komanda işi olduqca vacibdir. Mən Ülviyə ilə davam elətdirmək istəyirdim. Təhsil avtobusu qayıdır. Adı maraqlıdır. Özü necə bəs yarandı layihənin və layihənin məğzi, məqsədi nədir? Təhsil avtobusu ümumiyyətlə 5-ci dəfədir. Yəni, hər il 2016-cı ildən bəri həyata keçirilən bir layihədir. Sadəcə bir il bizim pandemiyaya görə fasiləmiz olmuşdu. Bu, təhsil və ictimaiyyətin birgə təşəbbüsünə yaranan bir layihədir. Biz bəzən Bakıya fokuslanırıq və düşünürük ki, regionlarımız diqqətdə kənarda qala bilir. Amma bunun əksinə olan bir layihədir ki, bu layihə Bakıdan yola çıxır təhsil avtobusu və həmin səyahət marşrutu üzrə 2000-dən çox kilometr bir məsafənə əhatə edir. Təhsil avtobusu əslində məktəblər üçün həyata keçirilir, amma müxtəlif dövlərdə tələbələri də əhatə edib. Sonuncu təhsil avtobusu təşəbbüsündə biz düşündük ki, təhsil avtobusu hər il bir prosesə töhfə verir. Yəni, bu il bizim hədəfimiz Qarabağ idi və biz Qarabağ zəfəri əldə etdik və Ali Baş Komandanın rəhbərinə əldə edilən bu Qarabağ zəfərində təhsil avtobusunun bir rolunu düşündük ki, nə ola bilər? Təhsil avtobusunun rolu qayıdış prosesində Qarabağdan olan məktəblilər üçün öz tədris layihələrini və tədris fəaliyyətini təşkil etmək idi. Burada çox maraqlı mövzular əhatə olunur. Hansı ki, biz yumşaq bacarıqlar deyirik də, bunlar indiki dövrdə bilik və məktəbin verdiyi təhsildən əlavə qazanılmalıdır. Müxtəlif təlimlər, təqdimat, idarə etmə, liderlik bacarıqları,
ünsiyyət, sağlamlıq. Yəni bununla bağlı təhsil avtobusunun hər il müxtəlif tədris proqramı hazırlanır. Həmin auditoriyasına uyğun olaraq biz ucqar kəndlərə səfər edirik və ucqar kəndlərin məktəblərini bu layihəyə cəlb edirik. Həmin gün ərzində təhsil avtobusunun iştirakçıları bir günlük tədris mühitindən çox kənar, qeyri-formal təhsil üçün yaradılan bir yay məktəbində iştirak edirlər. Bu prosesdə bizim Bakıdan olan gənclərimiz, regionlar olanımız, tələbələrimiz də prosesə qoşulurlar. Onlar könüllü qismində bizə kömək edirlər, layihənin təşkilində kömək edirlər. Kifayət qədər maraqlı, amma bir o qədər də yorucu layihələrdən biridir. Təsəvvür edək ki, biz bir həftə ərzində 2000 kilometr, hər gün müxtəlif rayon, hər gün yeni auditoriya, hər gün məktəblərimiz. Amma bütün bunların bizdə bir dənə şey keçirdir ki, məktəblər günün sonunda getmək istəmirlər. Artıq... Elə mən onu soruşacaqdım. Bax, şagirdlərin, bu məktəblərin marağı necədir ümumiyyətlə? Gələndə nə çox... deyirlər, nə danışırlar, təəssüratları necədir? Gələndə çox sual dolu gəlirlər ki, biz bugün burada nə edəcəyik? Onlar məktəb dərslərini bizdən gözləyirlər. Amma daha sonra onlar üçün yaradılan mühiti, biz orada müxtəlif əyləncələr təşkil edirik, dərsləri daha fərqli formatda tətbiq edirik, daha çox təlimçilərimiz onlarla dialoq şəklində o təlimlər aparırlar. Artıq günün sonunda onlar getmək istəmirlər və növbəti gələn gələcək təhsil avtobusunu gözləyirlər. Təhsil avtobusu hər il növbəti il üçün hazırlaşır. İndi bizim bu ildə bununla bağlı müəyyən işlərimiz görülür. Və bu layihənin ən əsas məqsədi, biz bəzən düşünürük ki, hər bir şey haqqında fikrimiz var, bu təhsil mövzusu da keçərlidir. Amma təhsil avtobusunun heyəti hər zaman bir sual verir. Bəs biz təhsil inkişafı üçün nə etmişik, necə bir töhfə vermişik? Biz də çox kiçik töhfəmizi yay ayında bir aylıq bir vaxtımızı bu layihəyə sərf edərək, layihə çərçivəsindəki dəstəyimizlə göstəririk. Amma ümumilikdə məsələni daha uzaqdan baxsaq, biz burada nə öyrənirik desək, bugün həmkarlarımın qeyd etdiyi layihələr, klublar, debatlar, bunların hər biri əslində gənclərdə liderlik bacarığını formalaşdırır. Çünki biz kiçik bir klubu idarə etsək belə artıq idarə etmə bacarığımız formalaşır. Lider bilirsiniz də, auditoriyada təcrübəli olan bir şəxs ola bilər, sərişləri ola bilər, savadlı ola bilər. Amma lider bunları tənzimləyən şəxs olmalıdır hamısının. Artıq bir klubun rəhbəri belə bunu tənzimləməyi bacarır və yavaş-yavaş gələcəyin çox yaxşı bir kadrı üçün ilk addımı atır, yəni başlanğıc addımını atır. Və bugün bizim həyata keçirilən həm bizim forumlarımız, həm həmkarlarımın həyata keçirilən dəstəyi olduğu layihələr, onların iştirak etdiyi layihələrin nəsə tək bir məqsədi var. Gələcək üçün hazırlıqlı, bilikli, bacarıqlı və liderlik bacarıqları olan gəncləri formalaşdırmaqdır. Və bütün bunları biz bayaqda müzakirə edəndə özüm də düşünürəm ki, əsasında nə durur? Düşünürəm ki, inkişaf çox könüllü bir prosesdir. Yəni biz inkişaf etməyə bizim vaxtımız olur da, biz o vaxtı yataraq da sərf edə bilərik. Biz o vaxtı başqa şeydir, amma biz deməli inkişafımıza sərf ediriksə, biz bunu ürəkdən istəyiriksə və bu bizim əslində inkişafımızın üçün ən yaxşı elə deyimiz bir könüllü dəstəkdir. Və düşünürəm ki, bundan sonra da hər birimiz daha çox çalışmalıyıq. Mənə elə gəlir, Güldənə hamımızdan daha çox istəyib, daha çox inkişaf etmək istəyib və yüksəliş müsabiqəsinin qalibi olub. Ümumiyyətlə, qalib olduğunuz an ailədə necə qarşılandı və sizin qalib olmağınız kiməsə ailənizdən, yaxınlarınızdan, ətrafınızdan kiməsə motivasiya oldu mu ümumiyyətlə? Əslində, qalib olanda təbii ki, hamı sevindi və mən çox maraqlı bir periodda müsabiqədə iştirak etmişdim və qalib olmuşdum. Belə ki, mən yarım finala gedəndə mən artıq bir neçə gün sonra övladımın dünyaya gəlməsini gözləyirdim. Amma finala gedəndə artıq o dünyaya gəlmişdi və bir neçə günlük idi. Yəni, mən final və yarım final və final arasında 15 kilo itirmiş ilk insan idim və tək insan idim. Və belə alınmışdı ki, qalib olan müddət həqiqətən mənim üçün çox... xüsusi bir periodu idi, həm emosional baxımından, həm ailədə və bu da təbii ki, bizim üçün çox yaxşı və hamını sevindirən bir hal olmuşdu. Motivasiyaya gəldikdə isə mənim iştirakim və qalibiyyətim, yəni yüksəliş ilk dəfə idi ki, belə deyim, keçirilirdi və bir çox insanlar içim mən daxil olmaqla qeydiyyatdan keçərkən hara getdiyimi, nə üçün getdiyimi tam da olaraq anlamırdım. Ancaq indi ikinci dəfə qeydiyyatdan keçənlər artıq bilirlər ki, proses necədir, bunun nəticələri nədir, çətinlikləri nədir və s. Öz ailəmdən, məsələn, mənim öz yoldaşım da qeydiyyatdan keçib bu il. Ona buradan uğurlar arzulayıram. Uğurlar, uğurlar. Bəli, və ümid ətrafımda... Ümid sizin yolunuzu davam elətdirə biləcək, qalib olabiləcək. Bəli, bəli, ümid edirəm ki, o da... Və inanıram ki, əslində, ümid edirəm, inanıram ki, o da qalib olacaq. Və öz işdə də, tanışlarımda da bir çox insanlar qeydiyyatdan keçiblər bu il və onların hamısına da uğurlar arzulayıram. Sizə də uğurlar. Təbii ki, biz az öncə də qeyd etdik ki, daha sonra auditoriya ilə davam eləyəcəyik. Çünki danışmaq istəyən gənclərimiz var idi. Öz təəssüratlarını bölüşmək istəyənlər. Buyurun. Mən Abbas Fərhad, ADA Universitetinin Beynəlxalq Münasibətlər Fakültəsinin birinci kurs tələbəsiyəm.
Mən artıq bu 4-cü MUN konferansı idi ki, qatılmışdım. Amma bu dəfə bu mənim üçün biraz fərqlidir, çünki bu mənim öz universitetimdə olan bir konferans idi. Və mən deyə bilərəm ki, bir məqsədi diplomat olmaq istəyən bir gənc üçün, bir tələbə üçün çox böyük bir bu nailiyyət idi ki, burada iştirak eləsin və buradan biz çox şey əldə etdik, çox bacarıqlar. Ən əsas biz tələbələr, eynən şagirdlər də var idi aramızda. Bir diplomat olmaq necə bir hissdir, bir hansısa bir ölkəni təmsil etmək, o məsuliyyət necə bir hissdir. Biz onların hamısını yaşadıq və bizim üçün bu güclü bir praktika idi ki, biz bunun nəticəsində artıq bilirik ki, gələcəkdə məsələn biz diplomat olsaq, bizim necə məsuliyyət gözləyir, təşəkkür edirəm və Və siz o qədər danışırsınız bu modeldən, BMT modelindən və çox təəssüf edirəm ki, niyə mən tələbə deyiləm və niyə görə mən bura konferanslara qoşula bilməmişəm. Buyur, daha davam elətdirmək istəyirdiniz. Təşəkkür edirəm. Mən Səid İskəndərov, Azərbaycan-Fransız Universitetinin tələbəsiyəm. MUN konferanslara təxminən 10 dəfə qatılmışam bəlkə də. Adamın mənim birinci konferansım olub 2018-ci ildə. O zaman mən birinci kurs tələbəsi idim. Və onu bildirmək istəyirəm ki, ümumiyyətlə, MUN konferansları hər bir tələbəyə şans verir. Tək diplomat rolunu oynamamaq, həmçinin də liderliyi öyrədir. Çünki həmçinin bu konferansdan müxtəlif tələbələr iştirak edir. Ondan sonra gedirlər, öz universitetlərində də bu klubları yaradırlar. Həmçinin də mən özüm də bildirmək istəyirdim ki, adamında iştirak edəndən sonra qaydaları, ümumiyyətlə, diplomat kimi özümüzü göstərməyi, qətnamə yazmağı öyrənməkdən sonra mən öz universitetimdə, Azərbaycan-Fransız Universitetində UFAZMUN klubu yaratdım və artıq 4 il, hələ indi də fəaliyyətdədir təbii ki, yəni bu qədər. Təşəkkür edirəm hər birinizə, öz fikirlərinizə görə. Mən indi qonaqlarımıza elə dördünüzə də sual vermək istəyirdim, amma qısa, konkret istəyirdim cavab verəsiniz ki, ümumiyyətlə, liderlik həm də gələcək hədəfdir, hədəf deməkdir. Gələcək hədəfləriniz nələrdən ibarətdir? Buyur, Nübar. Gələcək hədəflərimiz birinci BMT Model Konferansı haqqında əlbəttə demək istəyirəm ki, daha çox konferanslara imza atmaq, hətta özüm bəlkə universitet həyatıma gedəndə də orada da konferanslara qatılmaq və əlbəttə ki, liderlik biliklərimi bu konferanslar içindən də gücləndirmək deyə bilərəm. Təşəkkürlər, uğurlar. Buyur. Mənim gələcək hədəfim Azərbaycan gəncliyinin inkişafına tövbə verməkdir. Hədəflərdən biri olaraq mən istəyirəm müəyyən bir qurumda fəaliyyətim olaraq cəmiyyətimizin inkişafına tövbə verim. Paralel olaraq istəyirəm ki, mən akademiya sahəsində də fəaliyyətimi davam etdirərək, müəyyən leksiyalar, dərslər keçərək gənclərə öz biliklərimi, bacarıqlarımı onlarla bölüşüm ki, onlar da özləri üçün gələcəkdə inkişaf etsinlər. Mən əminəm ki, siz öz hədəflərinizə, qarşınıza qoyduğunuz hədəflərə çatacaqsınız. Güldənə, buyur sizə işləyək. Hədəflər əgər kariyerla ilə bağlı olan hədəflərdən gedirsə söhbət, mən dediyim kimi təhsil sahəsində işləyirəm və mənim üçün ən vacib olan gələcəkdə ən azından hal-hazırda gördüyüm təhsildə olan bir çox, yəni bir sıra problemlərin həllərini tapmaq və onları tətbiq etmək. Çünki bəzən söhbət, yəni bəzən məsələ ancaq onları tapmaqda deyil, daha çox çətinlik onları tətbiq etməkdədir və çox ümid edirəm ki, mənim də bu işdə faydam və rolum olacaq. Buyur, Ülviyyə, sizə işidək. Əslində, bu da eyni istiqamətə iki yerə bölünə bilər, şəxsi və təşkilatı baxımdan. Vətəndaş cəmiyyəti debat təşkilatı olaraq hədəflərimiz etdiyimizlərimizlə qani olmamaq daha yaxşılarını etməkdir. Hətta bu düşünürəm ki, daima bunun üçün variantlar var. Yəni, biz özümüzü dəyərləndirəndə belə daima yeni bir şeylə edəcək potensialı görürük və bunu etməliyik. Şəxsi olaraq da əslində daha çox bu bacarıq özümdə daha da artırmaq istəyirəm ki, yeni çağırışlara daima hazır olmaq. Çünki bunlar varsa, hədəflərdə qarşıya qoyulan məqsədlər daha çox nail olunur. Mən bir çox hallarda hədəflərimi və məqsədlərimi özümə saxlayıram ki, onlar reallaşandan sonra bunları ifadə etməyi daha çox sevirəm, amma düşünürəm ki, müəyyən bacarıqları daha da artırmalıyam və bu çağırışlara vaxtı gələndə adekvat cavablar verməliyim. Təşəkkür edirəm hər birinizə və sonda bir sual vermək istəyirəm ki, ümumiyyətlə, gələcəkdə, xarici ölkələrdə, müxtəlif təşkilatlarda işləmək istəyən, çalışmaq istəyən, Azərbaycanı təmsil eləmək istəyən varmı ümumiyyətlə və gələcək planlarınız nədən ibarətdir? Buyur, Anar. Həm kariyera, həm şəxsi həyat baxımından
Mən özüm bir şey qeyd edeyim ki, qısa olaraq təhsil mübadiləsi proqramının bir parçası olaraq Almaniya Federativ Respublikasında bir semestrlik Berlin şəhərində Almaniyanın top universitetlərindən birində təhsil almışam və qeyd etməliyəm ki, həm yaşayış baxımından, həm təhsil baxımından Azərbaycan doğrudan da onlardan geri qalmır və xüsusilə yaşayış baxımından cəmiyyətimizin insanların istiqanlılığı, dəstəkliliyi, yardımsevərliyi və digər faktorları nəzərə alsaq, mən şəxsən xaricdə yaşamaq çox istəmərəm. Təbii ki, burada qismət olsa, mən Azərbaycanı təmsil eləməklə bağlı hər hansı bir təklif olsa, amma mütləq şəkildə çox məmnuniyyətlə və qürur hissi ilə Azərbaycanımızı xaricdə tam var gücümlə təmsil etməyə çalışaram. Təşəkkür edirəm. Nübar, şagirdsiz hələ. Bəli, amma qeyd etmək istəyirəm ki, mən də Hollandada hüquq fakültəsinə qəbul olmuşam. Və nə gözəl, hüquq fakültəsi. Buyurun. Mən fikirləşirəm ki, mən də bir gün əlbəttə bu fakülteni bitirəndən sonra Azərbaycana qayıdıb, burada da korporativ firmalarda və ya diplomatiya sahəsində Azərbaycanı yaxşı təmsil edə bilərəm. Hətta bəlkə xaricdə də və ya gördüyümüz üzrə bizim qatıldığımız konferansda Vladanka xanım da danışırdı. UN sahəsində də işləməyi çox istəyərəm. Bunlar da mənim kariyera aspirasiyalarımdan. Nə gözəl, uğurlar sizə və mən əminəm ki, siz öz hədəflərinizə çatacaqsınız. Buyur, Güldədə. Əslində, mən artıq təhsilimi bitirmişəm, bakalavr və magistratura. Ona görə təhsil baxımından xaricdə bunu davam etdirmək hal-hazırda planım yoxdur. Amma ola bilsin ki, olacaq. Çünki biz elə bir dünyada yaşayırıq ki, hər şey çox tez dəyişir və bizim bacarıqlarımız, biliklərimiz də dəyişməlidir və biz davamlı olaraq, şəkildə olaraq öyrənməliyik. Ona görə gələcək barədə, uzun müddətli gələcək barədə dəqiq deyə bilmərəm, amma hal-hazırda elə bir planlarım yoxdur. Təşəkkür edirəm. Ülviyə, buyur. Mən sizin sualınızdan başa düşdüyüm qədər təmsilçiliklə bağlı əsasını vurguladınız. Mən düşünürəm, çox vacibdir. Ona görə ki, biz bəzən bəzi platformalarda özümüz yoxuq, amma başqa ölkələrin nümayəndələri təmsil olunurlar. Onların orada olmağı öz ölkələri üçün müəyyən faydalıq olur. Öz növbəmizdə biz artıq çalışmağa başlamışıq, səmimi desəm, müəyyən təşkilatlar var və müəyyən qurumlar var ki, orada biz gənclərin də təmsilçiliyinə şərait var. Amma səmimi desəm, bu biraz vaxt aparan bir prosesdir. Biz onları özümüzü inandırmalı və düzgün mövqeydə çatdırmalıyıq. Amma bununla bağlı bizim də gördüyümüz artıq işlər var ki, inanıram ki, mən və bizim timsalımız, əslində bizim təşkilatımızın üzvləri gələcəkdə bu platformalarda həm bir yer alacaqlar əsas idarə heyətlərində, həm də ki, ölkəmizi ən yaxşı şəkildə içəridən təmsil etmək şansını əldə edəcəklər. Əlbəttə. Hər birinizə təşəkkür edirəm Gənclərin studiyasına gəldiyiniz üçün və bizimlə bu müzakirəni davam elətdirdiyiniz üçün auditoriyadakı gənclərə də müzakirəmizə qoşulduğunuz və öz dəyərli fikirlərinizi bizimlə bölüşdüyünüz üçün hər birinizə təşəkkür edirəm və sonda onu deyim ki, növbəti bir verilişi geridə qoyduq. Gənclərin fərdi inkişaf bacarıqları, eləcə də liderlik xüsusiyyətlərindən danışdıq. Bizdən bu həftəlik bu qədər. Salamat qalın, gənc qalın.